Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bakı şəhəri Yasamal rayonu Əsəd Əhmədov küçəsində yerləşən 1400 mm-lik magistral su kəmərində baş vermiş qəza ilə əlaqədar Fövqəladə Hallar Nazirliyinin müvafiq qüvvələri hadisə yerinə cəlb olunub. Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin texnikaları vasitəsilə ərazidə suyun çəkilib kənarlaşdırılması işləri həyata keçirilib. Bu barədə Nazirliyin mətbuat xidməti məlumat yayıb. Məlum olduğu kimi bu gün səhər saatlarında Bakı şəhəri Yasamal rayonu Əsəd Əhmədov küçəsində yerləşən 1400 mm-lik magistral su kəmərində qəza baş verib və nəticədə ətrafı su basıb deyə Fövqəladə Hallar Nazirliyindən bildirilib. Qeyd olunub ki, məlumatla əlaqədar Nazirliyin müvafiq qüvvələri su basmış yerlərdən suyun çəkilib kənarlaşdırılması işlərinə cəlb edilib. Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalı Ramid Nağıyevin 24 oktyabrda aksiyada iştirak etdiyinə görə həbs edilməsi barədə iddialar yayılıb. İddialara cavab olaraq Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı polis leytinantı İbrahim Əmrəsanlı bildirib ki, Ramid Nağıyev aksiyada iştirakına görə yox, probasiya xidmətinin təqdimatı əsasında üzərində olan aliment öhdəliyindən yayındığı üçün məhkəmə qərarı ilə 7 gün müddətinə barəsində inzibati həbs tətbiq olunub. Qeyd olunub ki, onun saxlanılmasında siyasi motiv yoxdur. Azyaşlılarla bağlı zorakılıq məzmunlu məlumatları, görüntüləri yaymayın. Bu tövsiyədir, xahişdir. Anlaşılandır ki, bu məlumatları yaymaqla məqsədiniz tədbirlərin görülməsidir. Bunu Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin şöbə rəisi Elşad Hacıyev sosial media istifadəçiləri və jurnalistlərə müraciətində bildirib. Hər bir fakt üzrə Daxili İşlər Nazirliyi tərəfindən bütün zəruri tədbirlər görülür. Daxil olan məlumatlara çevik reaksiya verilir. Hansısa sual varsa, bunu açıq platformada yox, şəxsidə soruşub aydınlaşdıra bilərsiniz. Daxili İşlər Nazirliyinin sosial şəbəkə seqmentləri və zəng mərkəzləri fasiləsiz fəaliyyət göstərir. Nazirliyin növbətçi hissələrinə daxil olan bütün məlumatlar mətbuat xidmətinə fasiləsiz inteqrasiyası təmin olunur, deyə Elşad Hacıyev vurğulayıb. Ermənistanın baş naziri Nikol Paşinyan oktyabrın 31-i Azərbaycan və Rusiya prezidentləri İlham Əliyev və Vladimir Putinlə görüşmək üçün Soçiya yollanacaq. Sputnik Ermənistana istinadla xəbər verir ki, bu barədə Ermənistan parlamentinin spikeri Alen Simonyan məlumat verib. Qeyd edək ki, bir müddət əvvəl Vladimir Putin Ermənistan baş naziri Nikol Paşinyan və Azərbaycan prezidenti İlham Əliyevi Moskvaya görüşə dəvət edib. Ötən gecə güneyli fəallar Təbrizdə Azərbaycan bayrağını dalğalandırıblar. Bu barədə Azad İran Telegram kanalı məlumat yayıb. Fotoda fəalların əlində Azərbaycan bayrağı tutduqları və dalğalandırdıqları əks olunub. Rusiya Today və Sputnik xəbər agentliyinin baş redaktoru erməni əsilli rusiyalı jurnalist Margarita Simonyanın Ermənistana girişi qadağan edilib. O, bu barədə sosial şəbəkə hesabında paylaşım edib. Uzun illər Ermənistanın qatı himayədarı olan Konstantin Zatulinin Ermənistana girişi Ermənistanın hazırki lideri tərəfindən qadağan edilib. Yeri gəlmişkən, həmçinin mənim də Ermənistana girişim qadağan edilib, deyə paylaşımda bildirib. Ukraynanın Lugansk vilayətinin Novoivanovka yaşayış məntəqəsinə nöqtəvari artilleriya zərbəsi nəticəsində Çeçenistandan olan xüsusi təyinatlıların sursat ambarı və ondan çox döyüşçüsü məhv edilib. Məlumatı Ukrayna Silahlı Qüvvələri baş qərargahı yayıb. Bildirilib ki, Ukrayna Silahlı Qüvvələri vilayətin Svatavo yaşayış məntəqəsində ona dək Rusiya hərbçisini və döyüş komplekti ilə yüklənmiş 5 avtomobili məhv edib. Məlumata görə son sutkada Rusiya Ukraynanın yaşayış məntəqələrinə 5 raket, 30 aviasiya zərbəsi, reaktiv yaylım ateşi sistemindən 100-dən artıq ateş açılıb. 40-dan çox yaşayış məntəqəsi, o cümlədən Dnepr şəhəri və Dnepropetrovsk vilayəti, Xarkov vilayətinin Prikolotnaya şəhəri, Xerson vilayətinin Başaya Aleksandrovka şəhərləri hava hücumuna məruz qalıb. Bildirilib ki, Ukrayna müdafiəçiləri son sutkada Rusiyanın 3 K-52 zərbə helikopterlərini sıradan çıxarıblar.
Almanya Prezidenti Frank-Walter Steinmeier, oktyabrın 25-də Ukrayna səfəri zamanı Çernigov vilayətinin Koryukovka şəhərində 1 saat yarım bomba sığınacağında qalmalı olub. Bu barədə Almanya mətbuatı məlumat yayıb. Steinmeier'in mətbuat katibi Sertsin Gammel'in sözlərinə görə, Almanya Prezidenti onunla eyni sığınacaqda qalan Koryukovka sakinləri ilə söhbət aparıb. Rusiyanın Sankt-Peterburg şəhərinin Kalpinski rayonunda tikinti materialları ambarında şiddətli yanğın baş verib. Rusiya mətbuatına istinadla xəbər verir ki, bu barədə Sankt-Peterburg Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, yanğının sahəsi ilkin olaraq 1000 kvadrat metr olsa da, sonradan 12000 kvadrat metrə qədər böyüyüb. Zərər çəkənlər haqqında məlumat yoxdur. Bundan başqa, yanğının söndürülməsində 123 nəfər və 27 texnika, o cümlədən yanğın söndürən qatar da iştirak edib. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.